Qeyd edək ki, ölkənin müdafiə naziri Michael Fallon ötən gün istifa verib. Məlumata görə nazir keçmişdə yol verdiyi qeyri-etik davranışının üzə çıxmasından sonra bu addım atıb. Fallon qeyd edib ki, keçmişdəki davranışı Böyük Britaniyanın müdafiə nazirliyinin standartlarına uyğun olmayıb. O həmçinin əlavə edib ki, baş nazir və parlamentin indi bu məsələyə ciddi yanaşması düzgün addımdır.